Polis əməkdaşı polis orqanlarında müəyyən vəzifə tutan və bu müəyyən səlahiyyətlərə həyata keçirən dövlət qulluqçusudur. Şəkidə və onun kəndlərində bu şərəfli peşənin sahiblərinin əhaliyə daha da səmərəli xidmətini təmin etmək məqsədi ilə yerli polis bölmələrində lazımi şərait yaradılır. Şəkinin Turan qəsəbəsində də polis bölməsinin binası sökülərək yerində yeni bina tikilib. Binanın açılışında Şəki Şəhər İcra Hakimiyyətinin başçısı İlxan Usubov, icra hakimiyyətinin nümayəndələri, şəhər hüquq mühafizə orqanlarının rəhbərləri, idarə və müəssisə rəhbərləri və kənd əhalisi iştirak edib. İlk öncə tədbirə Şəki Şəhər Polis Şöbəsinin rəisi açılış verib. Şəki Şəhər Rayon Polis Şöbəsinin Çarıca polis bölməsinin inzibati binasının açılışını elan edir. Daha sonra Şəki Şəhər İcra Hakimiyyətinin başçısı İlxan Usubov çıxış edərək bölmə işçilərini bu münasibətlə təbrik edib. Polis peşəsinin şərəfli peşə olduğunu deyən icra başçısı bölmənin əməkdaşlarına öz işlərində uğurlar arzulayır. Bilirsiniz, əgər biz bu günlərim polis əsasın qorunmasında dayanıb və istər-istəməz bu insanların doğrudan da iş prosesi çox çətindir. Cürbəcür insanlarla rastlaşırlar, xüsusi tapşırıqlar yerinə yetirirlər. Yəni bu əsasın qorunmasının deməli çalışırlar və hesab edirəm ki, birinci biz bunlar üçün bir şərait yaratmalıyıq, sonra da artıq işini tələb eləməliyik. Daha sonra açılış rəmzi olan rəsmi qırmızı lent kəsilib. Çox sağ olun. Xeyir olsun. Biz büyükləri dövlətin üzərimizə olan qayğısını dərk edərək bizə göstərilən bu qayğını özümüzdə qəbul edərək üzərimizə düşən vəzifəni əlbəttə ki, biz polis olaraq asayişin keşiyində dayanmağı, əhalinin əmin-əmanlığını qorumağı və polisin başlıca vəzifəsi olan cinayətkarlığa qarşı mübarizəni günün tələbləri səviyyəsində qurmağa çalışacaq. Açılışdan sonra mərasim iştirakçıları yeni polis bölməsinə baxış keçirib. Şəki Şəhər Polis Şöbəsinin rəisi icra başçısına burada yaradılan şərait və imkanlar barədə məlumat verib. Bina ilə tanışlıqdan sonra Şəki Şəhər İcra Başçısı İlxan Usubov qəsəbə sakinləri ilə görüşərək onların şikayət və təkliflərini dinləyib. O, idarə və təşkilat rəhbərlərinə vətəndaşların problemlərinin həlli ilə bağlı tapşırıqlarını verib. Necə bunlar dağıdıblar? Birdən-birə bütün yolları və digər problemləri biz həll edə bilmirik. Amma artıq bu işlər gedir, insanlara da çatdırmaq lazımdır. Yerli icra nümayəndəsi də bunu deməlidir ki, fakt olaraq bu gedir. Mən hesab edirəm ki, bu günləri, məsələn, Şəkir özündə də şikayətlər var ki, asfalt dəyişilsin. Bu gün biz Şəkidə yeni su və kanalizasiya sistemi qururuq. Deməli, bizim özümüzə düşmən zat deyilir ki, asfalt vuraq, səhərsi gündə qazaq dağıdaq onu. Biraz səbirli olaq da. Qeyd edək ki, yeni polis bölməsinin binası 20 otaqdan ibarətdir. Burada polislərin səmərəli işləməsi, əhaliyə xidmət göstərməsi üçün bütün imkanlar yaradılıb. Bölmədə həm qadın, həm də kişilər üçün müasir standartlara cavab verən müvəqqəti saxlama kameraları mövcuddur. Həmçinin bina istilik sistemi, texnika avadanlıqlarla da təmin edilib. Qeyd edək ki, Turan qəsəbəsində açılan Sarıca polis bölməsi 18 kəndi əhatə etməklə ümumilikdə 40 min əhaliyə xidmət göstərəcək. Aygün Ağakişiyeva, Rasim Salihli, Samir Rəsulov, Kanal X xəbər.